Mən ehtiyatda olan Məhrəmov Nemət Elmanoğlu Tərtər zərəsi həmişəyim. Mən 54 gün işgəncəyə məruz qalmışam. Xanım sual verir ki, niyə gətirilmir? Bu prosesin başında duran ilk növbədə 1-ci ordu korpus komandiri Hikmət Həsənov olub. Bu cinayəti başladan Hikmət Həsənov olub. Hikmət Həsənovun yerinə ilk növbədə gizirlər tutulub, maxələr tutulub, bizə işgəncə verən adamlar tutulub. Bizə işgəncə verən adam kimdir ki? Bir cücə. Aşağı bir səviyyədə bir insan. Bu prosesin başında kimlər durursa, biz onun tutulmağını istəyirik. Onlara yaxın gedən yoxdur. Onların dəfələrlə adları çəkilibdir. Nə Demir Məmmədova yaxın gedən var, nə Hikmət Həsənova yaxın gedən var. Aydın, mənim öz qonşum, Qasımov Fikrət, Çobanoğlu. Qapı bir qonşumdur, mənə işgəncə verib. Mənə işgəncə verdiribdir. Bu insan... Orduda nə vəzsən? Polkovnik Leytinat, Səmirli Babəkinin köməkçisi olubdur. Bu adam mənə işgəncə verib. Bəraət deyəndə ki, bizdə bəraət deyilən şey hələ də yoxdur. Biz hələ də bəraət almamışıq. Qul kimi saxlayıblar. Başını nə desə eləməliydim. Həmən vaxtı mənə işgəncə veribdir, Qasımov Fikrət. Məmmədov Turan Qazax rayonundan. Mənim özümün gizir yoldaşım olub. O adama mənə işgəncə verdirib. Məni təhqir eləyib. Bu adamı sən bugünkü günü bir şey eləməmsən, heç eləməmsən. Nə tuta bilmirsən, nə bir şey eləmir. Qasım Məmmədov da yalan danışır. Kamran Əliyev də yalan danışır. Dəfələrlə bizə söz veribsən. Həmin adamların ifadəsi alınıbmı? Həmin adamların ifadəsi alınıbdır. Şəxsən məndən heç üzləşdirməyiblər adamı. Prosesə cəlb eləmirlər. Niyə cəlb eləmir? Bu, ümumiyyətcə, buranı idarə eləyən, bütün Azərbaycanı idarə eləyən Hikmət Həsənovdur. Niyə tutmursunuz Hikmət Həsənov? Qorxursunuz? Açarlar zibillərimizi, tökərlər ortaya. Hamımıza hədə qorxu gəlirlər. Bu hədə qorxular lazım deyilir. Biz bura gəlməmişdən mənim sabit gizir yoldaşlarım bu Tərtər hadisəsində olan adamları götürüb aparıblar. Xeyr ol aparırsan. Niyə aparırsan? Nə aparıb indi nəsə sorğu-sual elib buraxacaqlar. Heç tutub çəhər salmırlar. Bu polislər də yaxşı bilir ki, biz haqlıyıq. Haqsız deyilik. Bu gün mənim başıma gələn. Hər birimizin balavızın başına gələ bilər. Arzulamıram. Düşmənimə belə arzulamıram. Amma başınıza gecə tezi var, kasıb varı söhbət olmayacaq, qapınız döyüləcək. Mənim tələbim ilk növbədə Qasım Məmmədov, Kamran Əliyev sizdəndir. Dəfələrlə söz vermirsən ki, Hikmət Həsənov, çağıracam üzünə tüpürəsən. Üzünə tüpürmək lazım deyil, tut cəri sal. Mənə ilk yumruğu vuran Hikmət Həsənov olur. Mən gizir olmuşum. Nə səbəbə görə sən... Dün zabit gizirəri mənim üzümə durğuzurdun, əskərəri mənim üzümə durğuzurdun ki, Çeşka markalı maşından Erməniyə silah sursat keçin sən. Çeşka ilə ön xəttə maşın sürmək olur, adamın vicdanı olsun.